Salam aleyküm, hər vaxtınız xeyir olsun. Növbəti işimizin dalıyca gedirik. Bir dənə usta yoldaşımız var. Özünü Amerikadan Equinox gətirib, açarsız gəlib maşın. İndi gedirik ora, inşallah görək onu yaza biləcəyikmi? Bir dənə sıfırdan açar proqramlaşdırmalıyıq. İzləmədə qalın, hazırında sizə çəkib göstərəcəm inşallah. Sola dönün. Bəli, budur maşınımızı əyləşdik. Maşınımız belə bir vəziyyətdədir, açar yoxdur. İndi bir dənə orijinal açar proqramlaşdıracağıq cihazımızla. O bir yerini taxaq. İzləmədə qalın, hazırında çəkib göstərəcəm. Görək bunu necə başa vururuq inşallah. Bəli, bu da işimizin yekunu, hazırı. Bunu da bacardıq, Allaha şükürlər olsun. Maşınımızı da xodlayaq. Allah müştərimizə xeyir versin.